Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sosial mediada edilən etiraf böyük müzakirələrə yol açıb. Mətbuat az da ali mali istinadən xəbər verir ki, 18 ildir ailəli olan qadın həyat yoldaşının şəxsi əşyalarının arasında cinsi istəyi artıran həblər tapıb. Həblərdən üçünün istifadə olunduğunu müəyyən edən qadın ərinin ona xəyanət etdiyini öyrənib. O, ərini təqib etdirərək kişinin tez-tez getdiyi ünvanı öyrənib. Qadın ünvanı öyrənəndə şok keçirib. Sən demə, həmin evdə qadının doğma bacısı yaşayır. Qadın ərinin ona bacısı ilə xəyanət etdiyini biləndən sonra ayrılmaq üçün məhkəməyə müraciət edib.